Sağ ol. Tamam. Hollanda böyükdür yoxsa Niderland? Sizə eyni ölkə. Sizi təbrik edirik. Bu çox gözəl bir cavab idi. ABŞ-ın neçə ştatı var bu dəqiqə? 9 və 50 olmalı. 9. Son qərarınız nədir? Fikrimcə 50. Bu da çox doğru cavab idi. Yəni bunda da məncə heç çətinlik çəkmədiniz. Braziliyanın paytaxtı haradır? Braziliya paytaxtı Braziliyadır. Braziliya. Bəli, bu cavab da düzdür.